Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 2 iyun 2023-cü ilin astroloji mənzərəsini söyləyəcəm. Gün özü astronomik cəhətdən gərgindir. İnsanlarda kəmhövsəlik yaradır. Bir xətt var ki, planetar quruluşun təsirinə insan nəyisə tez nail olmaq istəyir və istəmir kimsə ona mane olsun və bu da kənardan bir müdaxilə olarsa, o işin sürətlənərsə gərginlik yaradır. İnsanlarda da gərginlik yarananda mütləq bir-birinə ötürürlər, gərginlik də münaqişəyə çevrilə bilər. Yəni bunu öncədən sizə deyirəm ki, günün ümumi ab-havasını bilib tədbirli olasınız. Elə astroloqların astroloqiyanın da mərzi mənası, mahiyyəti ondan ibarətdir ki, öncədən bəzi məqamları, həssas məqamları insanlara çatdırır. İnsanlar da o həssas məqamlara muvafiq olaraq e, öz addımlarını atırlar. Yəni ümumi günün ab-havası belədir, amma təbii ki, ayrı-ayrı bürclərinin də özəl proqnozları var. O böyük mənada dediklərimi nəzərdə saxlayın, bir də özünüzün fərdi proqnozlarınızı dinləyin. Əminik ki, öncədən dediyimizə görə günün ancaq yaxşı tərəflərini yaşamağı yaxşı tərəflərinə riayət etməyə bacaracaqsınız. Və keçək proqnozlara görə nələr deyilir 2 iyun üçün. Qoç bürcü. Ciddi işlərin həllinə hələlik həvəs göstərməyin. Əks təqdirdə sizə mane olanlar tapılacaq. Yaxşı olar ki, əsas diqqətinizi istirahətə yönəldəsiniz. Ürəyiniz istəsə çox da uzaqda yerləşməyən, yaşamayan ə kimlərəsə ünvanlara da qonaq gedə bilərsiniz. Yəni gecə qalmamaq şərti ilə. Buğa bürcü. İhtiyarınızda olan bu təqvimdə üzərinizə düşən başlıca vəzifə ədalətli qərarlar çıxarmaqdır. Çünki siz elə bir perioddasınız ki, mütləq qərar verməlisiniz ki, bundan sonraki taleyiniz bəllərləsin Türkiyəllər demişkən, ona görə ən vacib məsələ kimi bu gün üzərinizə düşən budur. Baş verən situasiyaları düzgün qiymətləndirin. Yeni qərarlar səmərə verə bilər, amma ədalətli və təcrübədən keçən qərar olmalıdır. Əkizlər bürcü. Bürcünüzün ən aktiv dövrü olduğundan göstərilən bu təqvimdə uğurlu anlarınız çox olacaq. Yəni sizin bürcünüzün artıq kulminasiya həddinə, ən güclü, ən enerjili, ən şanslı dövrünə siz qədəm qoyumusunuz. Ona görə də uğurla anlarınız çox olacaq. Odur ki, gün ərzində can fəşanlığınızı daha da artırmalısınız. Yəni göy qubbəsi göstərirsə, biz onu eləmiriksə o reallıq olmayacaq. Həm göydə göstərilənlər bizə stimul verməlidir, həm də özümüz buna müvafiq addımlar atmalıyıq ki, ikisi bir yerdə reallaşsın. Yoxsa bəziləri mənə deyrad bildirir ki, pul yazırsız heç gəlmir. Derim, nə sələtdin? Deyir, o evdə oturmuşdum. Gün nə qədər e, zəyif düşüncəlidir. Kelə bilər ila astroloji proqnoz pul deyirsə, hamsına gələr. Bir bürcün hamsına bir gündə pul gələcəsdir ki, sadəcə ona uyğun, ona yaxın olan, planında olan adamlardan gedir, aktiv adamlardan gedir söhbət. Evdə oturmaqla bir şey əvəzi deyil. Belə bir də axşama yaxın sürprizlər mümkündür. Xərçəng bürcü. Fəaliyyət zəmnində böyük uğurlarınız mümkündür. Bunun üçün iki növbədə işgüzar sövdələşmələrinizin sayını artırmalısınız. Amma səhhətinizdə qorumalı mübahisələrdən yayınmalısınız. Yəni enerjinizin azalacağı gözlənilir. O baxımdan mən səhhət deyirəm, bəlkə də xəstəlik deyil. Sadəcə adam birinə rastlaşır, birinə bir balaca mübahisə eləyir, görsən bütün enerjisi soruldu. Mən səhhət deyəndə ümumən ovqatı, hər şey nəzərdə tuturam enerjini. Şir bürcü Ümumi xalarlarına görə uğurlu gün hesab etmək olar. Qarşılıqlı münasibətlərdən tutmuş əməli fəaliyyətə qədər hər şey zövqünüza uyğun olacaq. Uzaq səfərə çıxmağa, qonaq getməyə də dəyər, ən azı bu gün onu planlaşdırmaq olar. Qız bürcü. Daxili sıxıntılarınızın xeyli azalacağı gözlənir. Görürsüz girişdə dediyimi də nəzərə alsaq, hər şey tamamlanır. Daxili xıntılarınızın xeyli azalacağı gözlənilir. İstənilən prosesdə ədalət prinsiplərindən bəhrələnin. İmkan verməyin ki, sizi aldatsınlar. Sevgidə isə qətiyyət göstərin. Tərəzi bürcü. Risk etməyə məhkumsunuz, çünki mövcud ideyalarınızı gerçəkləşdirməkdən ötrüb başqa yolunuz qalmayıb. İndi güzəştə getmək yalnız zərərinizə işləyə bilər. Axşam qonaq getmək maraqlı olar. Bir çox bürclərə qonaq getmək e, nəzərdə tutulub astroloji cəhətdən və siz də həmininin qonaq da çağıra bilərsiniz əgər belə. Yəni kimsə sizə doğumlu olan bir adamla ya onun evində ya öz evinizdə görüşmək kimi bir hal ola bilər. Əqrəb bürcü yeniliklər yolunuzu gözləyir. Rastlaşdığınız insanların əksəriyyəti qayğılarınızı sizə unutduracaq zamanı geri qaytarıb səhfinizi düzəltmək fikrinə düşməkdən əsə real hədəflərə doğru irəliləyin çünki zamana zaman maşını yoxdur ki, gedib onu düzəldək gələk. E, o bir söz var e, fəlsəfədə deyər e, keçmiş artıq keçib, gələcək də məçhuldur, yəni qeyrimüəyyəndir, bilinməyəndir. Amma bu gün bəllidir, mən bu günü yaşayıram. Bax bu günün situasiyalarına uyğun addımlar atsaq, hər şey ürəyimiz istəyən tərzdə cərəyan edə bilər. Oğhatan bürcü. Bəzi qanqaraçılıqlar gözlənilsə də, səbrini nümayiş etdirməklə bunu tamamilə 0 həddinə çatdıra bilərsiniz. Əmin olmadığınız proseslər barədə qətiyyətli fikir söyləməyin. Bir sözlə riskə getməyə müvafiq etmək olmaz. Səfər də uzaq olması getmək olar. Yəni uzaq bir neçə günlük olarsa hələlik təxirə salın qarşıdakı istirahət günlərinə salın bu e, səfərləri. Oğlaq bürcü. Daxili sıxıntılarınızın müəyyən qədər tempdən e, yəni tempə doğru qalxacağı gözlənir, yəni arta bilər buca ətrafınızda olan insanların etibarsızlığından dolacaq. Bu da deməkdir ki, öncədən deyirik ki, ətrafınızda etibar etmədiyiniz adamlar olmasın. Əgər bunu bacara bilsəzsə, dediyimiz proqnoz özünü doğru itməyacaq, yəni mənfi tərəfdə. Səhhətinizə də fikir verin. Ümumiyyətlə münasibətlərlə bağlı bu gün çox diqqətli olmağınız yaxşıdır. Kiməsə ittihamlı şəkildə kimsə elədiyi səf ilə bağlı ə üzünə durmuyur. Üzünə bir söz deməyin. Hər bir səhfin də bir səbəbi olur. Yəni səbəbi bilmədən yalnız səhfi görüb ittiham eləmək də olmaz, yəni belə. Su tökən bürcü. Kənardan kömək olmasa hər hansı maliyyə, maliyyə baxımından hansı-harası bir digər məsələlərdə nailiyyətə yetişə bilməyəcəksiniz. Mütləq sizə Allah hazırdan maliyyə baxımından sıxıntı var deyə onu qabartdım mütləq sizə kömək lazımdır tək başına. E, Hal-hazırda həyatın əzbini tutmaqda çox çətinlik çəkirsəniz. Ümumiyyətlə tək başına bu gün heç bir iş görməyin. Bu gün yeganə uğurunuz ailə sevgisi münasibətlərində mümkündür ki, burada da təşəbbüskarlıq öz əlinizdə olmalıdır. Balıqlar bürcü. Gərgin situasiyalarla rastlaşma ehtimalınız var. Xüsusən də kənar təsirlər əsəblərinizi qabarda bilər. Bundan əvvəlki bürclərdə də dediyim kimi siz də çalışın ki, kənardan sizə təsir edən adamlardan uzaq olasınız ki, bu proqnoz düz çıxmasın. Gün ərzində ümumiyyətlə təmkinli olmaq tövsiyə olunur. Əgər uzaq səfərlə çıxmaq, yaxud da harasa bir sakit guşəyə çəkmək istəyirsinizsə, bu planı saat 12-yə qədər reallaşdırın. Reallaşdıra bilsək, bizim dediyimiz o mənfi proqnoz, mənfi hadisələr olmayacaq. Yəni hər bir insan Aksər hadisələrdən öz-özün qurtula ə, bilir, öz-özünü xilas edə bilər, sğor tualaya bilir. Elə astroloqiyada insanlara bu nə öyrədir. Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.